Salam səhifəmə xoş gəlmisiniz. Bugün sizin üçün yumuşaq, çox dadlı sendviç çörəklərinin reseptini paylaşacağım. Yoğuracağımız qaba 2 stəkan ilıq su, 1 stəkan ilıq süt əlavə edirik. Üzərinə 1 yemək qaşığı dolusu, bir də yarı şəkər tozu əlavə edirik. 1 yemək qaşığı dolusu maya əlavə edib, gördüyünüz kimi yaxşıca qarışdırıb 10-15 dəqiqə mayanın aktivləşməyini gözləyirik. Sonra üzərinə yarım stəkan duru yağ əlavə edib, videoda da gördüyünüz kimi 1 ədəd yumurtanın ağını əlavə edib yaxşıca qarışdırırıq. Sonra üzərinə apardığı qədər un əlavə edirik. Unun qədərini videoda siz də özünüz də görəcəksiniz ki, xəmir hansı yumuşaqlıqda olacaq. O qədər un əlavə edirik. Xəmir ələ yapışan, yumuşaq xəmir alınacaq. 2 çay qaşığı dolu olmayanda duz əlavə edirik. Hazır olan xəmirimizi otaq temperaturunda 40-45 dəqiqə dincəldirik. Xəmirimiz 2 qatına çıxana qədər dincələndən sonra videoda da görəcəyiniz kimi xəmirlərimizi xırda-xırda kündələrə ayırırıq. Videoda da gördüyünüz kimi xəmirimiz ələ yapışan yumuşaq bir xəmirdir. Bu yüzden əlimizi turaya bulayıb xəmirimizi kündələrə ayırırıq ki, əlimizə yapışmasın. Sonra hazırladığımız kündələri videoda gördüyünüz kimi azıcıq açıb içə doğru qatlayaraq videoda gördüyünüz formaya gətiririk. Sonra otaq temperaturunda 20 dəqiqə dincəldirik. Üzərinə yumurtanın sarısı, azıcıq da süt əlavə edib üzərinə çəkirik. Üzərinə zövqə görə küncüt əlavə edə bilərsiniz. Əvvəlcədən isidilmiş 190-200 dərəcəli olan sobada üzəri qızarana qədər pişiririk. Budur artıq möhtəşəm sendviç çörəklərimiz hazırdır. Sobadan çıxartdıqdan sonra üzərinə bu cür kərə yağını çəkdiyiniz zaman daha yumuşaq və təravətli, qoxulu bir sendviç çörəyi hazır olacaq.